Bugün bir karar verdim. Sağ olsun oğlum da Nergiz de. İtiraz edemediler. Cavit'le Nergis evlenecekler. Allah mübarek eylesin. Ha, elbette Allah mübarek eylesin. Hoşbaxt olsun. Hoşbaxt olun. Ha, kızım oğlum. Başa düşmedim. Bu ne demekti? Bu hardan çıktı ki? Firuze, çayım soyuyup tez çay getirin. Bana da zahmet. Sen gözde. Aldattın beni. Demiştin ki hemşe bir yerde olacak. Yalan danıştım ben. Ben sana hiç vakit yalan danışmamışam. Yeni bir yerdeydi. Atıp gitmirəm seni. Ama başa düş. Ben bu uşağı istemirəm. Apar reddiyle bu uşağı. Olmaz. Necə yani olmaz? Karar verende mənə məsləhət eləmişdin. Hə? Öz başınasan sən. Fərhad deyirəm olmaz. Nənəm bilir, Gülzar bilir. Mən heç nə eləyə bilmərəm. Bu da sənin səhvindir. Bildirməyərdin. Sənə deyirəm ki, mən heç nə bildirməmişəm. O gün gəldim sənlə danışmağa, sən imkan vermədin ki, mən sözümü deyim. Sonra da Gülzar gəldi, aləm dəydi bir-birinə. Bir dəqiqə. Dayan, bir dəqiqə. Onunla belə çıxır ki, sən bunu qəstə eləmsən, hə? Qəstən gedib onları demişsən ki, məni ziblə salasan? Bravo, Aysu. Mənə kimdənsə səhv salma. Sən bilirsən ki, mən belə şeylərdən xoşum gəlmir. Nə qəstən, Fərhad? Mən də istəmirdim də uşaq olsun, amma indi hadisədir də olub. İndi nənəm bilir, Gülzar bilir. Mən də nənəmə dedim ki, bizim fikrimiz ciddidir, evlənəcəyik. Səhv elədin. Niyə mən yerimə qərar verirsən? Necə deyibsənsə, get indi də məsələni elə də həll elə. İndi sən məni bu vəziyyətdə tək qoyursan da, hə? Hayda, sən başa düşmürsən ki, mən səni tək qoymuram. Yenə mən sənin yanındayam, yenə bir yerdəyik. Amma mən bu uşağı istəmirəm, get bu uşağı rədd elə. Mən də sənə deyirəm ki, eləyə bilmərəm, nənəm bilir hər şeyi. Heç ara gedə bilmərəm. Neymişsən? Götür bu pulu, buradan çıxıb düz gedirsən həkimə. Uşağı da rədd edirsən. Bildiyin mənə problem lazım deyil.
yoxdur. Hə. Bayaq uşaqların yanı idi deyə sənə heç nə demədim. Ona qərardı qəbul eləmsin. Ha? Mən də evdə varam da, adamla bir məsləhətləşməzlər ki, mənim belə bir fikrim var. Firuzə, əsas uşaqların fikridir. Razıdırlar, vəssalam. Ay, sənə qurban olum, nə olsun ki, onlar razıdırlar. Mən anayam, bəs mən bilməməliyəm. Tutalım, mən səndən soruşdum. Razı olacaqdın? Özün də yaxşı bilirsən ki, yox. Niyə? Niyə nədir? Muxtar, Nərgiz hara, Cavid hara, bu baş tutan sevda deyil, başa düşürsən. Firuzə, başlama orada bu köhnə söhbətləri. Başlama. Biri oğlumdur, biri də qardaşımın balası. Bunlar evlənməlidirlər. Onu da bil ki, əgər sabah mən başımı yerə qoysam, o qızı birinci bu evdə sən qalacaqsan. Bax, deyirəm, evlənməlidirlər. Vəssalam. O qızın adı Nərgizin. El aləmlə bir olub, sən bilirsən. Sən yenə başladın bu köhnə söhbətləri. Bu qızın taleyi gətirib. Belə gətirib, neyniyək? Onun nə günahı var? Onun başına gələnlər sənin başına gələsəydi. Nə olardı onda? Ha? Neyin yerdin də onda? Uzatma Firuzə, uzatma. Bəsdir. Muxtar, cəmaatın taliyi bizə qalıb. Ha? Sən bir dənə Nərgizə görə deməli balavı bədbəxt eləmək istəyirsən? Ha? Yenə cəmaat deyirik. Yenə cəmaat deyirik. Ay qız, sənin oğlun avara, işsiz. Küçələrdə gündə gəzir, gecə səhər. Neyinə məldilər? Bir adam olsun da, evlənsin adam olsun da, məsuliyyət hiss eləsin də. İstəyirsən oğlun bu evdə qalsın, hə? Onda evlənməlidirlər. Başqa çarə yoxdur. Razılaşmalısın. Mən sənə başa düşdüm. Yəni, belə çıxa ki, sən məcbur eləyirsən də ki, Cavid Nərgizlə evlənsin, hə? Bəlkə elə qıraqda bir istədiyi var. Olsaydı, onlar da bunun ailəsi. Hanı bəs? Niyə avara-avara gəzdiniz küçələrdə? Olsaydı bilərdik də, hə? Bir də bilirsən nə var? Nərgiz tək evdə. Cavid də subay oğlan. Bunlar necə yaşaya bilərlər? Hə? Ancaq evlənmək. Başqa çarəmiz yoxdur. Bir də qırışdır bu söhbətləri. Qutardı məsələ. Sən Aysunun məsələsini hardan bilirsən? Dünən çox əsəbiydim. Ağlıma gəlmədi ki, soruşum. Hardan bilirsən? Özü deyib sənə? Sirini nənəsinə deməyib, sənə deyib? Özü mənə heç nə deməyib. Təsadüfən eşitdim. Bu məsələdən Vüqarın xəbəri olmamalıdır, bilirsən də? Demərəm Vüqara, niyə deyim ki? Aysu oğlanla telefonla danışanda eşitdim. Mən də düşdüm dayıcan, getdim ki, oğlanla danışım, özümüz həll eləyək. Vüqarın qulağına çatmasın heç nə. Sən niyə axı öz başına hərəkət eləyirsən? Başa düşmədim. Onun nənəsi mənəm. Onun böyüyü mənəm. Sən onun qabağına düşüb, məsələ həll eləməyə gedə bilməzsən. Xanım xalam, siz səhv başa düşdünüz. Mən demirəm ki, Aysun böyüyü yoxdur, böyüyü var. Amma mən... Səndən qabaq mən varam. O uşaqlara mən cavab deyəm, sən yox. Sən mənə deməliydin. Mən özüm bu işlə məşğul olardım. Ay xanım xala, necə deyim? Onsuz da uşaq mənlə yola getmir. Həm də o qədər başını itirmişdi ki, mən heç kimə heç nə deyə bilmədim. Dedim bəlkə mən özüm kömək eləyərəm, nəsə bir şey eləyərəm də onun üçün. Həh, getdin də. Neynədin? Bir şey eləyə bildin? Heç nə. Sən öz balalarıma analıq eləyə bilmirsən. Mənim nəvələrimə analıq eləyəcəksən? Xanım xala, mən sizdən çox xahiş eləyirəm. Bu sözü Aysu da mənə dedi. Ona da dedim. Mənim balalarımla işimiz olmasın. Sözünüz var mənə deyin. Bir də ki, onlar yad deyillər. Vüqarın balalarıdırlar. Mən biganə qala bilmərəm bu uşaqlara. Narahat olma. Sən mənim nəvələrim üçün narahat olma. Onların işinə heç vaxt qarışma. Yaxşı. Adamda Nərgiz bəxti olsun, nəyə gərək? İki dəfə boşanıb, üçüncü dəfə subay oğlan ərə gedir. Bəxt də vər.
Ne diyeceksin abis? Lanet şeytanı. Sen dur. Eşyalar bu yık papatarza diye yürüyemsin. Ne? Nece ne? Görmedin deden aşağıdan hokka verdi? Ha? Bugün sabah Cavid'le Nuna Ergiz evlendirir. Vessalam bizim buradan ölümümüz var. Bir tepik kovla çıktık gittik. Bah! Günay ölmüştü. Hiç kim beni bu evden kovabilmez. Ha kovublar, öyle kovublar hiç haberin yoktu. Benim evin bir oğlu verese her bir şey ona kalır. Ha danışıp barışırlar Eda. Ha sen bilmem ben üzüm kesmiş. Ben abırlı insanım. Eşyalarımızı yığ, benim o kış palton var ha. Tez aldığım boz, elcey, uzun bob, çekme, batinkadı ne de hamısını götür. Ne danışırsan ne sen? Gitmeye hazırsan ne hara gedirsen? Ha sen nece başa düşmürsün? Deyirəm cemaat danışıp, barışıp, razılığa gelip, xeyir duadır. Bugün sabahları bizi atacaklar bayra, o nikahdır, ne de o oğlan kimi. Ha sen, ben bir tane tepik getirdik de bastık bayra da. Yüzü suluyken abırlı insanlar. Yık indiden eşyalarımızı, hiç ne kalmasın burada. Ne deyirsən, ey sen? Boş boş danışma. Hiç kimin hüneri çatmaz beni bu evden kovmağa. Elə də qəşək çatar, elə qəşək də çatar. Ha kimə lazımıq ha biz? Cavid deyəcək ki, mən evlənmişəm, ev mənimdir. Siz kimsiniz, ey kürəkənim də? Bəs salam, bir təpi, iti qovan. Hüneri var desin. Gör bu evin altın üstə gətirirəm yoxsa yox. Belə pis çıxmasın, xətrinə dəyməsin. Dedim, necə oldu sağ qaldı? Kişi özəydi, belə şeylər olmazdı. Biz de evimizdə işimizdə oturadı. Sən bu Nərgizə bax, ey. Necə altdan altdan atama razılıq verib, ey ilan. Deyirəm, bəlkə atamla gedim danışım, hə? Gedib biz danışaq. Deyək ki, razı deyilik də Cavidlə evlənməyinə, onun tayı deyil. Deyirəm, siz necə belə ağıllı mütəfəkkir fikirlər ilərsiniz? İstəyirsən, bizi pəncərədən atsınlar barəyin, deyil. Ay qız, nə danışırsan? Bunu deməyinlə özümüzü niyə pis eləyirsən? Belə vəziyyətdə biraz sakit, səbir, amma orada səbir də işinə yaranmır. Sən əşyalarımızı yığ, mən burada heç kimi heç də saxlayan deyiləm. Qış, təzə aldığım boz paltonu, uzun boğazı, qalınları nə var, yaydadan hər şey götür. Hamısını eləyən sən dədəndir. Bizi belə didərgin salan dədən. Yığ hər şeyi. Nə babamız? Elə bir... Aysu! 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 Ne oldu buna? Aysu! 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 Aç kapını! Aysu! Aysu şimdi sen beni? Dedim burada hiçbirimizi görmeyi istemiyorum. Aysu, yalvarırım sana. Nene kurban, aç kapını. Ağzım efendim. Aysu, beyim. Beyim, beyim. Çok sevdi, sen yanımdayım. En çekin de benden. Aysu, değmez. Öyle şey eleme, değmez valla. Aysu, yalvarırım sana, aç kapını. Aysu, şu yazmayı yazsın. Bala, bu ne oyun idi geldi bizim başımıza? Bu ne iş idi? Tezgün kalktı ile bil. Naş. Sen de atan ne dedi, o saat razılık verdin de. Neyini Mayan? Ha? Nedir, razılaşmıyor? Kabağıma şart koydu. Dedin herkesle evlenmelisin. Ben de razılaştım.
Bircə bu çatmırdı da. Gülzar çıxdı getdi, sevindim. Dedim bu da birazdan çıxıb gedəcək də. Oradan geldi bu fikir bu kişinin başına mən bilmirəm də. Bir abırçılıqdır. Nəyini? Başqa alacımız yoxdur. Ay bala, belə iş olar. Nərgiz deyə bu. Adı el aləmlə birdir, yanında da iki balası. Sabah məndən soruşsalar ki, oğlumu kimdən evləndirirsən, camada mən nə deyəcəm? Heç nə, el aləm içində bir abri süvay olacaq. Ana, bəsdir də, qutaraq da bu söhbəti. Nədir, xoşuma gəlmədi? Yoxsa günahın dediyi düzdü? Keçmişdə xoşun gəlirdi də ondan, yoxsa yenə... Ana! Ana, keçmişdə olan keçmişdə qaldı. İndi mən buna məcburam, ya başa düşürsən məni. Nədir, yoxsa istəyirsən atan məni evdən qovsun, bunu istəyirsən? Ay bala, o nə sözlü danışırsan, Allah eləməsən. Da neyniyəsən demiş. Qismətimizdə bu da var imiş. Ara gedirsən. İşim var, birazdan qayıdır. Get. Get. Çox nərgiz nərgiz deyirdi. De. Gəldi oğluma. Öz ocağıma qismət oldu. Ona görə deyirlər ki, heç vaxt qabaqcadan danışma. Başqa çar yoxdur? Var. Məndə var mısan? Tez ol. Aysu qızım, eşidirsən məni? Bax, yazığın gəlsin. Ata var, nənə var, qardaşıma yazığın gəlsin. Aysu qızım, eşidirsən məni? Ver mənə tez ol. Aysu, babam, səs gəlmir. Babam özünə nəsə elədi yoxsa? Ay Allah! Aysu, ver mənə. Ver mənə. Aysu. Sən nə edirsən, Aysu? Niyə belə edirsən axı? Ölmək istəyirəm, nənə, ölmək istəyirəm. Nənə danışırsam, nənə ölsün sənin qabağında. Nə oldu? De görüm, oğlan sənə nə dedi? Aysu, qızım dəyər belə şey eləməyə, hə? Görsən, biz səni sevirik, sənin yanındayıq. Sən tək deyilsən ki. Nənə sənin yanındadır, bala, nənə sənin yanındadır. Nə dedi axı oğlan sənə? Bəlkə sakitləşsin. Hə? Sən çıxa bilərsən. Ayız, can. Ayızım, ayızım. Nənə qurban olsun, ayızım. Canım mənə. Eləmə belə, niyə belə edirsən? Canım mənə. Balam mənə, ayızım mənə. Allah eləməsin, ayızım. Allah eləməsin, belə eləmə. Canım mənə. Bəs dedi, ay qızım, nə qədər telefonla oynayırsan, atan evdə də qoy yerinə. Çay gətirəyim. Sən nənəmi, deyirəm çay gətirəyim. Yox, yox, istəmirəm. Atan gildə necədir vəziyyət? Öyrəşə bilirsən? Nə dedin, eşitmədim. Nəsə olub? Atam da da elə həmin kekimədir. Danışmır məndən. Qəbul eləmir məni. Yaxşı pis Allah. Yaşlı adamdır. Geç tez düzələcək. Qorxuram heç düzəlməsin. Belə baxıram ki, heç düzələnə də oxşamır. Yox, elə mən də onun üçün çalışıram da. İstəyirəm ki, bu məsələ tez həll olunsun. Birdən düzəlməsə, onda necə olacaq? Neyini yəcəyik?
Yok, gerek indi mən əl çəkməyim də. Yəni çalışırım ki, bu məsələ həll olunsun. Yoxsa o boyda evdə oturub bacım gəl. Mənim dayılam burada kirayədə əziyyət çəkir. Narahat olma, düzələr. Cavid. Deyirəm, bəlkə işə düzələyim. Çünki bu məsələlər uzun çəkən oxşuyur. Nə bilim, baxdığın necə istəyirsən? Get tap. Get tap özü veş. Biz də yenə həmişə olduğu kimi bu evdə tək qalaq. Xəbərin var? Çıxıb gedir, çıxıb gedir bu. Gün dalış, əli başağı salatanla danışırsan, afar! Cavid, çox xahiş eləm, sakit dur. Çox xahiş eləm, sakit dur. Ay qız, sakit dur da. Olmuram, sakit, olmuram. Bəs də, nə məqsədin var sənə? Bəs də bizim başımızı yalanlarından aldatdın. Bəlkə heç atan zadın da yoxdur sənin. Həddi başma, afaq. Sus, laydı, sus, nə qədər danışırsan? Susmuram, susmuram. Bəs də belə olduğunda, bəs də, gedib iş axtaracaq nə də? Atadı da geçsin işləsin də. Hər gecə pəncərənin qabağında o yolunu gözləyir səni. Bir də görəcəksən, bir dəfəlik çıxıb gedib, görərsən. Cavid, hara gedirsən? Qoy getsin də, qoy getsin. Həmişə olduğu gün biz də tək qalaq bu evdə, qoy getsin. Qızım, sus da bir dəqiqə, sus da, nə olur. Həll eləyəcəyik də, həll eləyəcəyik hamısını. Bəsdir də, elə hamısını eləyən sənsən də sən. Hara gedirsən? Gitmişəm əlinizdən. Ay, da mən bu qızla nə eləyəcəm, ay Allah. Uf, hara getdi bu yenə? Çıxdı. Kim? Başa düşmədim. Cavidi deyirəm də. Ay, yoxsa nişanlın deməli idim. Doğrudan e? Sən Allah, heç utanıb eləmirsən sən. Özün boyda qızın var e, bugün sabah ərə gedəcək. Heç xəcalət çəkmirsən. Mən utanası heç nə eləməmişim. Hə, üç dəfə mən ərə getmişəm də, sən yox. Elə bil fürsət gözləyirdin, e? Sən Allah, hardan bildin Cavid gələcək, atam səni onu alacaq? Falçıya zada getmişdin. Oğluva nə deyəcəksən? Zəng eləyib xəbər eləyərsən də, deyərsən, oğlum, sənə təzə ata tapmışam. Rapaxay qız, dilin deyəsən çox uzanı var sənin. Heç divaşma. Sənin haqqın yoxdur mənlə belə danışmağa, bildin? Yox, az. Gəl bir də döy məni. Bu qədər adamı aldatdın, elə bilsən, mən də alada bilərsən. Əvvəl səni evdən qovduq, getmədin. İndi özünü Cavidə sırmısan ki, bu evə çökəsən. Lənət şeytana. Mənə də günay deyənləri, qoymaram evlənəsiz. Sən Allahdan qorxmursan? Bəsdir sən Allah. Allahdan sən qorx, mənim adım günaydır. Elə bilirsən, bu şeylərə icazə verəcəm. Günay. Onu heç yuxunda da görməyəcəksən, bildin? Sənin fikrini çox yaxşı bilirəm. Cavidə ərə gəlib iki gündən sonra məni bu evdən rədd eləmək istəyirsən? O sənə elə gəlib. Ay Günay, nə olur? Sən xəstəsən? Hə? Bilirsən nə var? Nə istəyirsən fikirlər? Vecimə də deyil. Dəli sənsən. Dəli yox, sən bitsən, bit. Günay dedim bayaqdan, nə olur? Nə səs batmışsın başıma? Atam bir kəlmə söz dedi, birimizin səsi çıxmadı ye. İndi bunlar evlənəcək. Ay qız, qışqırma. Niyə qışqırırsan? Biraz sakit ol da. Durmat ondan dalaşaq. Allahımıza şükür eləyək ki, Cavidi bağışlayıb. Şükür eləyək? Hə? Nə şükürsən, nə danışırsan? Dünənə kimi Nərgizi öldürməyə hazır idin. Nə oldu? İndi sevimli gəlinin oldu sənin. Ay qız, biraz sakit ol. Qulaq az, güya mən istəyirəm. Amma niyə yatağın qərarıdır da? Cavid də qəbul eləyib. Qutarı getdi və salam. Qutarıb getmədi. Mən istəmirəm. Mən istəmirəm. Evlənməyəcəklər. Sifətə baxı, şeytan. Bunun hamısı siz eləmişsiniz. Allah sizi peşman eləsin. Ana! Gözəl! Nə olur? Hə? Heç nə? Mən niyə tez gəlmişsən? Hə,
Bir mesele var, ona yürü gelmişim. Ayana! Gel! Salam Aybala. Hoş gelmişsin. Ana, vaktim yoktu. Kesin oturak. Bir de işim var sizinle. Ben size teşekkür ederim, kaydedeceğim işi. Gel. Ha, gelin. Yüzde sen de otur. Ana, otur. Ya. Ay sonunuz. Otağında uzanıp nedi ki? Hiç. Hiç bilmirəm necə başlayayım. Nedir ki Aybala? Bir nigarançılıq var. Yok yok yok. Yo. Nigarançılıq yoxdur. Xeyir işdi. Yadındadır, mən köyünə dostum Asif var idi. Onlar Almanya'da yaşayırlar. İndi qayıdıb gəliblər. Bugün mənim yanıma gəlmişdilər. Deyir ki, Aysun'u oğluma almaq istəyirəm. Nəsə olur, böyle qəribə aparsanız özünüzü. Yox, heç bir şey olmayıb. Ha, neyse, ne deyirsən? Çağırım gelsinler mi? İndi sizə uyğun bir vaxt deyim, mən onlarla danışım gelsinler. Ne deyim valla? Məncə tələsmə hələ. Tələsmə deyəndə ki, ana. Aysu uşaq deyil axı. Həm də onlar da yaxşı adamdılar. Neçə ilin dostudur. Ailəsi də yaxşılığı. Hə, nə deyirsən? Deyim sabah axşam gəlsinlər. Nə deyim valla? Məncə qız razı olmaz. Axı niyə razı olmur? Gül kimi ailədilər. İndi sabah başqası gəlincə elə qoy bunlar gəlsinlər də. Uşaq da mərfətli qanacaqlı oğlandı, ali təhsilidir, Almanya'da oxuyub qayıdıb gəlib. İndi burada da işlə təmin olunub. Çox yaxşı uşaq. Aysu, qızım. Tələsmə hələ. İşə geyib gecikərsən. Qayıdanda rahat-rahat danışarsınız da. Ay ana, iş vacib deyil. Eyv yox. Aysu! Salam kızım. Salam. Necəsən kızım? Yaxşısan? Yaxşıyam. Aysu. Yadındadır. Ben bir köyünde dostum var idi. Asif. Asif əmi. Oğlu Səlim. Hə, yadımdadır. Onlar bize konağa gelmek istiyorlar. Yani elçi gelmek istiyorlar. Yani geldi benim yanıma, dedi ki, kızın Aysun'u oğlum Selim almak istiyorum. Ben de şerefliyim ki, meslektaşım.
Çok yaxşı ailədilər. Almanya'dan təzə qayıdıblar. Ata. Kızım, qulaq mənə. Səlim çok yaxşı uşaqdır. Mərfətli qanacaqlı oğlandı. Böyük kiçik sayan oğlandı. Ata, mən istəmirəm. Kızım, axı niye? Yaxşı ailədilər. Anası da universitetdə müəllimə işləyir. Mən Səlimlə evlənmək istəmirəm. Mənim əvəzimə söz vermə. Mən başqasını sevirəm. Ata? Ufak, senin de ne işin var? Ne de olmaz. Ne kız, sen necə tapdın buranı? Güttüm seni. Sana kim icazı verir benim arkamca gelesen? Tez ol, çık buradan. Bırak kolumu, hiç yere gitmirəm. Burada kalırsan, ha? Atağın evi burada, ha? Kız, sen neyin emek istiyorsan? Məsləhət olsaydı seni getirirdim de bura. Tez ol, çık bayra. Bırak kolumu dedim, hiç yere gitmirəm. Ben burada seninle kalacağım. Ufak, indi kimsə görəcək. Çık çövdə danışıq. Uraqlı deli, kim görür görsün. Niye bu kadar uzadırsan bu meseleni? Hele hele kurtarsın da. Gel gel de evde danışarak, gel. Dedim gitmirəm heç yere, burada seninle kalacağım. Afak, lab, ben seni burada saxladım özünden. Anamı tək koyacaksan evde. Aklı olan o da gelir. Afak, olmaz, başa düşmürsən. Atam bilsə ki, benim kenarda arvadım var, kızım var, beni evden kovacak. Bak, atamla münasibetimi təzə düzeltmeye çalışıram. Qoy vəziyyətimiz düzelsin, ikinizi de getireceğim bura, başa düş məni. Yalan deyirsən. Sən heç bir sözü inanmıram mən. Bildin, yalan deyirsən. Bilmirəm, neyinizdə elə məni saxla burada. Mən burada qalacağım. Heç yerdə getmirəm. Heç danış, Afak, olmaz. Dedim sənə heç yerə getmirəm. Mən burada səninlə qalacağım. Necə? Başa düşmədim. Ay, bala. Ayla, sən dayan. Necə yəni mənim sevgilim var? Bu nə danışıqdır belə? Ata, mən uşaq deyiləm. O da məni sevir. Biz evlənəcəyik. Qızım, adam atası ilə belə danışmaz. Bir fikirləş də. Qalx otağına. Ata. Dedim, rədd ol otağına. Qalx dedim sənə. Bu nədir? Xəbəri var bunlardan, ha? Vallahi mən bilmirdim. Necə yəni? Mənim qızımın sevgilisi var. Onlar görüşürlər, amma sənin xəbərin yoxdur. Hə, adam? Allah, ben bilmirdim. Yani sen demek istiyorsan ki, nezaretsiz koymuşam uşaqlarını. Bu da senin çok sağ olundu. Ana, nezaret edibsen çok sağ ol. Ama benim kızıma nezareti artırmalıydın. Başa düştün sen. Yaxşı ki, hele başka şeyler baş vermeyeyim. Onda ben ne inecektim, ha? Ben ne inecektim? Yaxşı, şimdi ben camada ne deyim? Kızımın sevgilisi var. Yox, ay bala, elə demə. De ki, kızım hələ uşaqdır, oxuyur hələ, ona görə də razılaşmadı. Yaxşı, mən onun cəmaatı necə aldadım, ha? Necə aldadım? O, bilmirəm kimdir. Əgər doğrudan da istəyirsə, fikirləri ciddidirsə, elçi gəlsinlər. Belə ayıbdır. Başa düşdün, ana? Yaxşı. Vüqar! Ay, Vüqar!
Seni ben ne adına saklayayım burada Afak? Ha? Beni pis vaziyette koymak istersen sen. Ben size başımı ağlattım da. Ben bilirim de sen hiç olarak bizim bana danışmak da istemirsen. Afak hiç neyi bilmirsen. Tez ol gideyim buradan. Bak söz veririm. Bu akşam sizin yanımızda kalacağım. Bırak kolumu. Ben size yalan danıştım da. Ben atanla bağışlamdan sonra nece diyeceksin sana? Onu da demeyecek ki yalancısın. Afak demeseydim siz özümden buraya getirmezdim. Hara getirmişsin ki güya? İyilenmiş bir tane kifi veren eve getirmişsin de. Getiren olsa buraya getireri. Özün rahat isteyip de kalırsan bizzatımız o haramaya. Afak bak sana söz veren biraz sabriyle her şey yakış olacak. Söz veren bak hamımızı getireceğim buraya. İndi gel gidelim buradan. Hiç kim bizi görmemiş gel çıkalım bak, buradan. Bak dedim kolumu dedim hiç yere getmirem. Ben burada seninle kalacağım. Cabit! Cavi, bu kız kimdi? Ay kız sen kimsin? Bu kız. Ha? Dede niye dinirsen ha? Niye gizledirsen? Cavit, söz soruştum. Bu kız kimdi? Ya, sen demirsen koy onda ben diyeyim. Ben? Ben Cavit'im. Sevgilisiyim.